Hazırsan biz başladık. Bu akşamda şovya hazır olun. Ben təqdim elədim, istəyirsən bir də təqdim elə. İbo Show efirləri. Çünki İbo Show'nun vaxtıdır. Fərqliliyimizlə sizin qarşınızdayıq. Bu dəfə də İbrahim Azərinin qonaqları yaman səsküylüdürlər. Bugün söz söhbətlər, bugün hər şey yaxşı olacaq. Sevilən ifaçılar Seymur Məmmədov, xanəndə Nişanə Baxışova, hər sözü qalmaqal olan Rəşad Nəcəfli və Pərvanə Göyçəli, son vaxtlar tez-tez gördüyümüz Rəsul Akifoğlu bu axşam saat 7-də sevilən kanalda. Sponsorlar: King Elektrik Dünyası, Medical Hospital, Körpü Mebel Evi, İlğım Ədviyyatları, Çin Təbabəti Klinikası, SS Seramik, Bizim Ev Mebel Şəhəri.